maçları, inciler verişi yerinde sizinle bir saat ərzində görüşünüzdə olacaq. Bu mənim tarzım Hacı Zamiq, veriş boyu bələdçiniz olacaq. Və bugünlərdə biz çalışmışıq sizlərə, əziz tamaşaçılar, gözəl bir proqram tərtib eləmişik. Elə bilirəm ki, bu verişə sizin ürəyinizdə olacaq. Birazdan mən studiyada qonaqlarımı sizlərə təqdim edəcəm inşallah. Ancaq ilk əvvəl istəyərdim ki, bir faktı sizə qeyd edeyim ki, keçən həftə əlamətdar bir gün oldu və bizim dahi hörmətli sənətkarımız Bülbülün disk təqdimat mərasimi oldu. Disk belə adlanır. Oxuyardı Bülbül, oxuyur Polad Bülbül oğlu. Və gözəl doğrudan nəfisdə Polad Bülbül oğlunun belə bir disk mərasimi keçirildi və mən də çox şadam ki, bu diskdə bizim də müşayiətimiz olub və bir çox sənətçilərimizin də müşahidçilərimiz var və onları mən sadalamaq istəmirəm. Ancaq bir faktı da istəyərdim qeyd edeyim ki, Polad müəllim özü qeyd elədi ki, burada da yazılıb ki, disk satış üçün deyil, ancaq dostlar üçündür və ona görə də mən çox şadam ki, belə bir disk əldə eləmişik və belə bir disk işıq üzü görüb. Və mən istəyərdim ki, verişi başlamamışdan qabaq, istəyərdim telefon nömrələrimizi, hörmətli tamaşaçılar, sizin xatirinizə çatdırım ki, ola bilər sualınız varsa birbaşa bizə ünvanlaya bilərsiniz, birbaşa canlı yayıma qoşula bilərsiniz. Odur ki, Bakı şəhərindən, Azərbaycan bölgələrindən 077-045 nömrəli telefonlarla xaricdən bizə tamaşa edən tamaşaçıların nəzərini çatdırım ki, müsbət 99-412-510-38-04 nömrəli telefonlarla birbaşa bizimlə yayıma qoşula bilərsiniz. Ürək sözlərinizi bildirə bilərsiniz və bütün dünya aləmində bizi seyr edən tamaşaçılarımızı salamlayıram və elə bilirəm ki, bugünkü proqram sizin hamınızın ürəyiniz olacaq və istəyərdim ki, elə proqramımızı mənim qonaqlarımı qoyu təqdim edeyim. Yəqin ki, siz onları yaxşı tanıyırsınız. İlk olaraq Respublikanın əməkdar artisti, mənim çox hörmət elədiyim Mansurov qardaşlarından Elşən qardaşım buradadır, kəmançı çalan dostumuz. Xoş gəlmişsən. Mənim tarzən həmkarım, çox istedadlı tarzənimiz Əli Ağa Sədiyev buradadır. Salamlayıram. Və bizim hamımızın yaxşı tanıdığı Muğam müsabiqəsindən Qoçaq. Doğrudan da adı kimi özü də qoçaqdır, sənəti də qoçaqdır. Və bu qoçaqlığın sübutunu biz veriş boyu sizlərə bildirəcəyik. Qoçaq da xoş gəlib. Hər üçünüzü mən salamlayıram. Və incilər verişinizdə, verişində özünüzü necə hiss edirsiniz? İlk olaraq elə qoy, qoçaq desin. Buyur, qoçaq. Çox yaxşı özümüzü hiss edirik. Təbii ki, sizin kimi böyük sənətkarın qanında özümüzü necə hiss eləməliyik? İndi biz əlbəttə ki, sizin uğurlarınızdan da danışacaq. Eşim, buyur, incilər haqqında bir... Zəmi, mən əvvəla salamlayırıq bütün tamaşaçıları. Mən birinci dəfədir sizin verilişdəyəm bu neçə illərdə. Həmişə izləyirəm, çox gözəl veriş işimiz var və sevindirici hal odur ki, bu verilişi aparan, yəni təsadüfü hansısa bir aparıcı deyil, sənət aləmindən olan artıq sənətdə öz sözünü demiş, öz möhrün vurmuş böyük sənətkarımız Zamiq Əliyevdir. Sağ olun. Və çox şadam ki, bugünkü gün qismət oldu bu verilişdə. Təşəkkür edirəm. Əli Ağa. Mən də dost Meşənin sözlərinə qoşuluram. Təbii ki, biz 5 ilə yaxındır ki, bu veriş bildik ki, efirdə gedir, nümayiş olunur və doğrudan da biz baxırıq, hər verişdə özü çox burada bir vaxt verişin bir xətti olur. Doğrudan deyim ki, burada çox müəyyən formatlarda, müəyyən orada, hər musiqi ilə bağlı, biliyorsunuz ki, qədim bir, hansısa bir, necə deyilə, ifaçılı ilə bağlı və yaxud musiqi ilə bağlı veriş gedir. Biliyorsunuz ki, yeni bir, tamam bir, bugün gündəndə olan hansısa bir mövzu ilə bağlı. Yəni, bu, əsas odur ki, bu musiqimizin təbliğatına böyük xidmət edir ki və sizin də böyük əməyiniz var ki, bu işlərdə ki, təbii ki, yenə deyilmişəm, mən qeyd edək ki, sənətkar bu işi daha peşəkar. Sağ ol, əzim. Daha yaxşı bilir və gözəl də işıqlandırır. Minnətdaram və hörmətli tamaşaçılar, əsas məqsəd olur ki, yəqin ki, burada gözəl bir priz də var. Yəni, bu haqda da hökmən biz danışacaq və mən istərdim ki, ümumiyyətlə bu üçlüyün uğurundan və Qoçaq Əsgərovun bu ilki, belə deyək ki, uğurlarından və bu üçlüyün müşahidəti ilə qazandıqları uğurlar bütün tamaşaçılarımızın ürəyicən oldu və mən istərdim ki, ilk olaraq elə, mənə elə gəlir ki, bizim
hesabat. Bu il yəqin ki Filarmoniyada konsert olub, ancaq ondan da böyük uğuru Səmərqənd festivalında siz birinci yeri layiq görmüsünüz. Yəqin ki indi bizim üçün də xoş olar ki, indi çox sağ olsun rejissorumuz ki siz ekranda görürsünüz bizim musiqiçilərin ifaçıların uğurlarını. Görürük, baxırıq. Elə bilirəm ki, əziz tamaşaçılar, hamımız üçün bu qələbə muğamın qələbəsi idi və bu haqda mən istəyərdim ki, bizim hamımızın adından Heydər Əliyev Fondunun prezidenti, millətvəkili Mehriban xanıma dərin təşəkkürümüzü bildirək ki, bu muğamımızın qələbəsidir ki, yəni həqiqətən muğama verilən diqqət öz bəhrəsini gördü və görürsünüz ki, 45 ölkənin içərisində uğur qazanan Azərbaycan musiqiçiləri və buyurun, birinci yerdə tərtib olundular. Əlbəttə ki, mənə elə gəlir ki, bu hamımızın qələbəsidir və biz də çox sevindik. Çünki siz də bilirsiniz ki, bu festival mənim üçün də çox əzizdir, doğmadır. Mən bir daha sizləri təbrik eləmək istəyirəm. Doğrudan da mən də çox o hissləri yaşadım. Çünki mənə qismət olub. İlk dəfə olaraq qoy tamaşaçılarımız da bilsin ki, 1998-ci ilə qədər hörmətli tamaşaçılar simpoziumlar keçirilib Səmərqənd şəhərində. Gəlin onu səhv salmayaq. Ancaq 1998-ci ildə ilk olaraq Şərq Təranələri Festivalı keçirildi. Çox böyük bir tədbirdir, yəni burada iştirakçılar da var, siz də bu teleekranlarınızda gördünüz. Və belə oldu ki, o dövrdə Azərbaycandan biz təmsil elədik. Biz deyəndə ki, mən və mənim mərhum sənətkar dostum Ədalət Vəzirov və bir də bizim yetirməmiz hal-hazırda Respublika Əməkdar Artisti Simarə İmanova. Və biz bu beynəlxalq müsabiqəyə qatılanda inanmırdıq ki, belə bir qələbə qazana bilərik və doğrudan da bizim üçün çox böyük fəxr oldu ki, bizim yetirməmizlə birlikdə üçlüyümüz Qranfri mükafatını layiq görüldü və sonra hətta olan öndərimiz də bizi təbrik elədi, çox xoş sözlər deyildi. Əlbəttə ki, bu yaddan çıxan məqamlar da öyür. Daha sonra isə bu festivala Alim Qasımov, Zabit Nəbizadə, Aygün Bəylər, keçən bundan qabaqkində də Babək Niftəliyev və bir də Arzu Əliyeva da qoşulmuşlar. Düzdür, onlar UNESCO-nun baş mükafatına layiq görüldülər. Və demək istəyirəm ki, doğrudan da fərəhləndirici haldır ki, siz də təsdiq edərsiniz ki, Səmərqənddə deyirdilər ki, biz bu qranfrini ancaq Azərbaycan üçün düzətməmişik ki, Azərbaycan gələn musiqiçilər bunu hər il aparırlar. Və mən istəyərdim ki, sözümüzün əvvəlinə qayda bu haqda birazdan söhbət edəcək. Qoçaq, sizin musiqiçilərlə bir yerdə ilk uğurunuz elə bilirəm ki, aprel ayında hesabat konsertində Filarmoniyada oldu. Və bu haqda istəyərdim ki, danışasınız. Ya Əliyeva özün, ya Qoçaq. Kim istəyir, buyursun. Əliyeva müəllim danışsam. Buyurun. Mən qeyd edeyim, Qoçaqla təbii bizim may ayında ilk solo konsertimiz oldu. Yəni, xarı bir muğam qrupu. Bəyək zaman mənim qeyd elədiniz muğam üstü ilə. Ancaq deyim ki, biz son bu Qoçaqın uğurları, yəni 5-lik artıq Balaban Lağara, yəni Şirzad Fətəliyev, yəni müsiqi sevərlərin hamısındandır. Balaban ifadəsi və Kamran Kərimovla. Lağara ifadəsi. Bugün yəni şərait biraz başqa cür olduğuna görə biz 3-lik halına gəldik. Yəni bizim ilk çıxışımız ansambl şəklində oldu bu Qoçağın solo konsertində və bu da bir elə bir Qoçaqdan da irəli gəldi bu təklif ki, yəni ki mən istəyirəm solo konsert. Açığı bizim üçün çox böyük belə fərəh hiss verdi ki, yəni gənc olaraq, gənc ifaçı olaraq bu addım atmağa cəhd edir. Yəni təbii ki bizim musiqiçilərin də, yəni Elşən müəllimin, digər musiqiçilərin hamımızın köməyi ilə bu iş yəni ərsəyə gəldi və çox sevindirici aldı ki, yəni indi siz neçə illə sənətkarsınız ki, yəni bilirsiniz ki, konsert vermək çox böyük çətin işdir. Hə, yəni ki o tamaşaçının qarşısına çıxıb 2 saat dayanmadan, yəni 2 hissə konsert oxuyasan və gənc olasan, yəni doğrudan da ki bu məsuliyyətin və bizim də üstümüzə doğrudan böyük məsuliyyət düşürdü ki, bu çətinliyi çünki biz ön qabağa onu veririk. Biz gələk onu elə necə deyir, şərait yaradaq ki, onun üçün hər bir şey göz olsun və ora gələn böyük sənətkarlar hamısı qulaq asanda yəni bir xoş əhval ruhiyyə ilə gəlsin və şükür Allaha ki, hər şey çox gözəl oldu, çox necə deyirlər, yəni bizim dediyimizə görə biraz təvazökarlıqdan kənar olmasın, yəni bizim böyük sənətkarlarımız hamısı bəyəndilər. Hə, çox bəyəndilər. Yəni mənə elə gəlir ki, birazdan tamaşaçılarımız da bu konsertdən bir
biraz biz sizlere təqdim edəcək hörmətli tamaşaçılar. Ancaq istərdim ki, elə qoçaq özü de bu konsertdən öz təəssüratını da bildirsin. Bax, sən hiç çətin olmadı ki, ay qoçaq. Yəni birinci konsert verirdin. Çox böyük məsuliyyət idi. Buyur. Təbii ki, mən çox məsuliyyətli bir işin, yəni altına girmişdim. Yəni o mənim üçün böyük məsuliyyət idi. Həm də yəni demək olar ki, o Azərbaycanın yəni qaymaq musiqiçilərindən mən məsəl üçün yəni o konsertə hazırlaşırdım. Şirzad müəllim, Elşən müəllim, Əliağa müəllim, Kamran qardaşım. Yəni Eyvaz müəllim, digər musiqiçilərlə, Çinarə xanım, Qalib qardaşımız. Yəni bunlarla hazırlaşırdım. Və özümdə çox böyük məsuliyyət hiss edirdim və təbii ki bizim orada böyük ustalarımız əyləşmişdi. Respublikanın xalq artisti professorumuz Arif Babayev. Bir çox sənətçilər. Bir çox sənətçilər. Mən elə gəlir ki, o alqışlar elə onu təsdiq edirdi ki, o uğurlu konsert oldu. Və elə bilirəm ki, indi birazdan Elşənə də söz verəcəyik. Çox yaxşı olar ki, elə o konsertdən bir fragmenti izləyək, sonra söhbətimizi yenə də davam etdirərik. Buyurun. Saçın ucun Ermənizlər gülüsün, Ermənizlər sar gəlir. Saçın ucun Ermənizlər gülüb, Qönçər dəməzlər sar gəlir. Bu sevda tamaşaçılar çox sevindirici haldır ki, yəni bu sarı gəlin haqqında gedən o söz söhbətlər yəqin ki öz faktorunu təsdiq edir. Artıq mənə bir fakta bildirildi ki, belə bir gözəl disk də yəni bu ifaçıların təqdimatında təsdiq olunub və elə adını da sarı gəlinin küçələrə səhv etmişəm. Bu küçələrə səhv etmişəm deyə, ancaq o biri disk isə sarı gəlin adlandı, düzmü?
Bax, bu haqda da biz danışacağıq. Bu disdə məhz İngiltərədə çıxıb, adı da Sar gəlindi. Yəni, bu elə öz təsdiqini tapır ki, Azərbaycan ifaçılarının məhz Sarı gəlin yəni, təsdiqi bizim ifaçılardır. Yəni, bir fragmenti də verdik. Çünki bizim veriliş boyu bu ifaçıların canlı ifalarını siz görəcəksiniz. Və mən istərdim ki, elə söhbətimizə qoşulsun Elşən qardaşım da öz fikirlərini bildirsin. Çünki hər bir musiqisinin konsert haqqında öz fikirləri mütləq lazımdır. Qoy tamaşaçılar da sənin dilindən məhz eşitsinlər. Buyur Elşən. Təşəkkür edirəm Zahmət bəyəm. Efir reçilərinə da təşəkkür edirəm ki, bu fragmentləri göstərdilər. Biz bir anlığa qayıtdıq həmin o günlərə. Mahir müəllimə təşəkkürümüzü bildirin. Sağ olun. Buyur. Yəni, o konsert, Əlağa müəllim də qeyd elədi, bizi üçün daha böyük məsuliyyət idi. Çünki artıq böyük səhnələrdə olmuşuq, biz görmüşük çox səhnələr və gənc bir xanəndə ilə belə bir işin qabağına düşüb getmək, biraz haradasa bəlkə avantura kimi baxanlar da var idi ki, cavan uşaqdır bundan filarmoniyanın o müqəddəs səhnəsində, bir də qeyd edirəm, o çox böyük səhnədir. Orada bizim böyük sənətkarlarımızın ruhu indiyəcəndə yaşayır. Elə bir səhnədə konsert vermək, solo konsert doğrudan məsuliyyət idi. İnanın ki, mən solo konsert vermişəm, o qədər həyəcan keçirməmişəm. Ancaq bu dəfə Qoçağın konsertində çox həyəcanlıydım. Özü də hiss edirdi. Mən ona bildirmirdim öz həyəcanımı. Onu ürək-dirək verirdim, Qoçağ möhkəm ol, hər şey yaxşıdır. Buna görə gəlmişik, yaxşı olmalıdır. Mən təşəkkür edirəm. Çünki bilirsiniz necədir, hər bir zamanda biz sənətkarlara öyrədə bilərsə, biz də öyrətməliyik. Bilirsiniz, biz də bir zamanlar cəhd elədik ki, cavana əl tutaq. O cümlədən rəhmətli Ədalət Vəzirov və mən məqsəd qoyduq və Simarə İmanovanı böyük səhniyə getirdik. Və demək olar ki, o zamanda da cavan bir uşaq üçün çalmaq böyük bir məsuliyyət idi. Ancaq biz də ilk dəfə o festivalda Qran Primik qayıtmağımız və daha sonra Ulu Öndərin bizə fəxri adlar verməsi, əlbəttə ki, bu böyük bir qeyd etmək istəyirəm, bağışlayın, söz kəsmək olmasın, üzr istəyirəm. Orada elə bizi qarşılayanda, elə aeroportda qarşılayanda artıq dedilər, gəliblə Qran Primik, belə zarafatı salıb, siz onu nə tər qoymuşsa qayda qanun orada, indiyəcə Azərbaycandan ancaq Qran Primik aparan gözləyir. Düzdür, Məhəmməşən qardaşım, bu Azərbaycanın muğamının uğurudur. Mən fəxr edirəm ki, bu günləri muğama olunan dəstə, görürsünüz ki, cavan bir ifaçı, müğənni, xanəndə, gələcəyin xanəndəsi, görürsünüz, dünya arenasında bunlar söz deyirlər və bu muğamın gücüdür. Bax, ona görə də biz sənətkarlarımızın muğama olan dəstəyi sərhədləri aşırsa, qələbələr qazanırsa, bu uğurdur. Mənə elə gəlir ki, əziz tamaşaçılar, qarşıda bizim reklamımız var. Reklamdan sonra isə biz bu üçlüyün ifasını canlı ifaya birlikdə tamaşa edəcəyik. Reklamlara baxaq. Hörmətli tamaşaçılar, mən dedim ki, bu günlər bizim qonağımız gənclərdən, yəni çox fəxr edici sənətçilərimizdir. Qoçaq Əsgərov, Əliağa Sədiyev və bir də Respublika Əməkdar Artisti Elşən Mənsurovun ifasında biz indi canlı ifaya qulaq asacaq. Əgər onlar hazırdırlarsa, buyursunlar. Buyurun. Seyri gülşene.
Başım beladır, ölürüm kimse bilmeyi. Bir kara gözlü yandan alır, ya bıktıyarımı. Çekmişim tahanım benim etmanımı. Vahiyye kuş her yaz fesene yönden gedim. Bir Teşekkür edirik. Xahiş edirəm öz yerlərinizə buyurasınız. Mənə elə gəlir ki, hörmətli tamaşaçılar, bizim sənətin ən təsir edici faktoru bir də ondan ibarətdir ki, canlı ifa. Bilirsiniz, bir çox müğənnilərimiz studiyada səs yazdıra bilərlər. Yəni orada imkan yaranır ki, səsi bir neçə dəfə oxuyasan, lentə yazasan. Ancaq tar kamança xanəndənin ifası isə çox zaman qeyd edirəm, canlı olanda orada ola bilər ki, nəsə nüanslar olsun, ancaq o bağışlanan
faktorlardır. Çünkü bu canlı ifade, insanın xəstə vaxtına düşə bilər. Ona göre de tamaşaçılarımız bu anları bağışlayırlar. Ve ben de sizlere teşekkür ederim ki, çok güzel ifa elədiniz. Ve elbette ki, bak, bu musiqi janrının güzelliği de ondan ibaret ki, canlı ifanı verirsen ki, tamaşaçı deyir ki, kim kimdir? Bak, ona göre de ben de sizi alqışlayıram. Elbette bu üçlüyün, bu heyetin daha doğrusu desek, büyük heyetdir bir. Ancak bazıları, büyünleri bu verişe gelip çıxa bilmədilər. Ona göre balaca heyetle biz söhbətimizi devam etdiririk. Ve sizin daha bir büyük uğurunuz olub ki, İngiltere'de büyük bir festivala katılmışsınız. Bak, mən istəyirdim ki, bu haqda da tamaşaçılarımız bilsinler. Kim söhbətə başlamaq istəyirsə, buyursun. Mən bir söz qeyd eləmək istəyirdim. Buyurun. Demek olar ki, benim yani Buxarı Bülbül qrupunun bütün uğurların bu təminatçısı baş nöqtəsində yani UNESCO'nun eksperti, musiqişünast alim Sənbər xanım, yani Sənbər xanım Bağırova. Eğer bize bakırsa salamlayırıq əlbəttə. Yani ona təşəkkürümüzü bildirir. Bütün yani hem Azərbaycanın yani aşıq musiqisinin yani xarici ölkələrində təbliğ muğamlarımızın yani hem tədqiqatçısıdır və bu hal-hazırda da aşıq musiqisi ilə bağlı çok büyük bir proyektler görübdür, yenə görməkdə devam edir. Yani onun da təsdiq olunmasında yani onun təşəbbüsü oldu ki, bəli, sizin onun, bəli, bizi təqdim belə başa düşdüm. Yani mən qeyd edirəm, açıqı bizi Səmərqəndə də onu təklif eləmişdi. Yani ora bizim bütün materialları, bizim çıxışları ilk indi siz də gələndə yani disklər göndərilir. Yani orada da onun Sənbər xanımın yani dəstəyiyle, təşkilatçılığıyla yani bu olmuşdu. Siz de etimadı doğrulttunuz. Bəli, bəli, təbii ki. Və İngiltere'yi de bunu yani təşkilatçısı məhz Sənbər xanım. Çünkü mən qeyd edirəm, onunla biraz önce bizim diskimiz bayağı gösterdi. Sarı gəl diski. İngiltere'de işıq üzü aldı. Yani bəli, hə. Yani bunu da orada yani Qoçaq öncə orada bir çıxış olmuşdu BBC radiosunda və onların elə bir ki təklifilə Sənbər xanımın yenə bu yəni bu əlaqələri yaxınlaşdı. Bəli. Bu diskin əsəyə gəlməsi elə bir ki əsəyə gəldi və mən qeyd edirəm ki bu diskidə arç kampaniyasıdır ki bu 30-40 ilə yaxın 38-40 ilə belə yaxındakı bu kampaniya fəaliyyət göstərir. Yəni Azərbaycanın ilk dəfə idi ki bu diskin olması. Mən həmişə deyirəm valla o bir fərqi yoxdur. Biz olaq, kim olsun? Yəni olsun, uğur hamımızın. Valla Azərbaycan musiqisi, yəni Azərbaycan muğamının qələbəsidir. Hər istənilən halda, hər yerdə Azərbaycanın təbliği. Yəni o necə deyirlər, həmin o diskdən sonra da yəni ki, artıq Qoçağın orada bu kampaniyada çıxdığı diskdən sonra, yəni həmin kamp yenə deyir o BBC bizim VOMAD festivalına, yəni bu da evet, dünya şöhrətli festivaldır ki, yəni dünyada bu artıq bir brend sayılır, yəni bu festival. Ora bizi təklif elədi. Yəni onlar da yenə də eşidib çox bəyəndilər və dəvət elədilər. Və bu necə deyirəm sevindirici haldı ki, yəni orada da düzdür indi vallahi o biraz tərif şeyində olmasın. Təbii. Azərbaycan yəni ilk orada çıxış eləməyi bizim sizə həvalə olundu. Ola bilər bizdən qabaq da kimsə çıxış eləsə yenə də sevindirici haldı bizim üçün. Yəni ki bax görürsüz ki bizə düşən şey deyil. Yəni fərəh o deyil. Fərəh Azərbaycan fərqi. Bax bayaq ki mən sözümə qayıdıram ki buna nəvəlik sözümə qayıdıram ki görürsüz ki biz ilk dəfə olaraq 98-ci ildə Azərbaycandan etimad göstərildi bizə və biz də məsləhət gördük ki, cavan bir qızı Simarə İmanovanı apardıq o böyük festivala, etimadı doğrultduq. Görürsünüzmü? Bu günlərdə sizin qrupda da Qoçaq Əsgərovun, yəni bu kollektivdə birləşməsi, bu peşəkar musiqiçilərin müşayiəti ilə uğur qazanması birlikdə sizinlə, əlbəttə ki, bu hamısı muğamın gücüdür. Bilirsiniz? Təbii. Görürsünüz, bax cavan çox oxuyanlar yetişir. Belə deyək ki, estrada o bir sahələrdə. Ancaq görürsünüz mü, muğamın sözü sərhəd tanımır. Və bir faktı da qeyd edeyim ki, burada gözəl bir, bayaq Əliya qardaşım da mənə bir faktor dedi. Bu diskin gözəlliyi ondan ibarətdir ki, burada bizim, belə deyək ki, burada mən xahiş edirəm bizim rejissorumuz bunu operatoruma götürür. Görürsünüz mü, bizim xəritəmiz verilib. Bu çox vacib məsələdir və mən də çox sevindim ki, nə yaxşı ki musiqidə belənçi faktorlar var. Əlbəttə. Üzr istəyirəm, yəni sözü kəsmək olmasın. Buyurun. Yəni həm də orada o albomda yəni bizim tarın, kamançanın, balabanın, nağaranın, bəli,
həm tarixi onlar haqqında, geniş bizim muğamlarımız haqqında, bütün bu məlumatları da Səlma xanıma 4 dildə orada məlumat gedib, ingilis, ispan, fransız və alman dilində. 4 dildə, yəni bütün məlumatlar var, yəni 32 səhifəli orada albomda, yəni onun üçün. Yəni hər bütün dillərdə, bir çox dillərdə. Yəni bu işə görə də biz bir daha Səlma xanıma da təşəkkür edirik ki, yəni bu çətin bir işdir. Yəni bütün onlar hər 4 dildə, yəni mən hər zaman deyirəm ki, ola bilər bu günləri bizim dövlət başçımız Mehriban xanım muğama dəstək verir. Ancaq musiqiçilər də əgər yatıb yuxuluyursa, bu deməkdir ki, dəstək. Yəni, əlbəttə ki, bizdən də hərəkət olmalıdır. Dəstəyi doğrultmaq lazımdır. Bu hərəkəti doğrultmaq üçün bütün musiqiçilərin üzərinə məsuliyyət düşür. O cümlədən də sizin qazandığınız uğur da onu təsdiq elədi. Və mən istərdim ki, bir faktı da göstərək tamaşaçılarımıza sizin İngiltərədə o qazandığınız uğurlardan bir fragmentə biz baxaq, yəni düzdür, həvəskar kamera ilə çəkilib, tamaşaçılar bizi üzrə hesab edirlər. Ancaq biz vacib bildik ki, o kadrları sizlərə göstərək, bizim vizit kartımız olan Qarabağ şikəstəsini ki, hansı ki biz dünyada biz təbliğ edirik. Buyurun, birlikdə tamaşa edək. Qarabağ şikəstəsinə bütövlükdə də qulaq atsaq biz feyziyyəb olarıq, ancaq vaxt məhdudiyyəti ilə görə həm də onlar özləri də çox xoş deyirlər ki, canlı ifa burada göstərsinlər və tamaşaçılara bir daha mən istəyirəm, bildirəm ki, bu həvəskar kamera ilə çəkildiyinə görə bizi yəqin ki, üzrə hesab edirlər, ancaq biz vacib bildik ki, bu kadrları sizlərə göstərək. Mənə ilə gəlir ki, uğur uğuru gətirər, elə ki, İngiltərədə siz yaxşı uğurlu çıxış eləmişsiniz və bu bir fragmenti də biz tamaşaçılara təqdim elədik. Elə bilirəm ki, o uğurun ardı gəlməlidir. Mənə elə gəlir ki, bu haqda sözünüz varsa, buyurun. Yenə Mahir müəllimə, rejissoruna təşəkkürümüzü bildiririk. Bu gün elə Mahir müəllimə təşəkkür edəcəyik. Hardan tapıb gözəl fragmentləri göstərir. Sağ olsun. Çox təşəkkür edirik. Zamiqan, bu festival doğrudan çox möhtəşəm bir festival idi. Yəni, o sərhədi yox idi, yəni həmin o tamaşaçı auditoriyası, açıq havadaydı o konsert. 6000 bilet satılmış. Biz də birinci dəfə orada Azərbaycan musiqi səs, yəni təxminən 6000-ə yaxın orada tamaşaçı izləyirdi eyni vaxtda. Və bir sərgüzəşdimiz də oldu, Allah razı olsun bu aeroportdan bizi apardılar. Başqa aeroporta çaşdırdı. Axır gəldi, iki gündən sonra o səhnədə biz
iki gündür yatmırıq ve acıq. Tamaşaçılar da bilsin ki, yani orada konsertin sonunda onu o aparıcı da birisinin istisi o tamaşaçılara çatdırdı ki, bu uşaqlar yatmayıblar, yuxusuz az, burada çıxış edirlər sizin qabağınızda. Ancaq o səhnəyə çıxanda nə fərqi var ki? Əlbəttə ki. Biz, siz də şükür Allah, o qədər səhnələr görmüşsünüz, şükür Allah. O anda adam hər şeyi unudur. Elə bilirsən, dünyanın ən tox, ən dincəlmiş bir adamısan. Və bizim saatlarla, günlərlə, aylarla çalışdığımız o 5 dəqiqələr, 10 dəqiqələr içindir. Bəli, mən çox üzr istəyirəm. Dünya şöhrəti müğənnimiz Zeynəb xanımla mən çox yoldaşlarım. Bizim dünyanı gəlmişik. Həmişə deyərdi ki, ola bilər ki, bir barmağı kəsmisən, ola bilər başın ağrıyır, səhnəyə çıxdın, tamaşaçıya dəxili yoxdur. Görək, elə olasan ki, tamaşaçı üçün ki, indi gəlib çıxıb səhnəyə, ondan sonra yenə qoy başın ağrısın. Yəni, tamaşaçı bilməməlidir. Buyur. Çox gözəlsin. Buyur. Biz o dövlətlərdə olanda, yəni təbii ki, Zeynəb xanımın adını siz qeyd elədiniz. Bəli. Yəni, bizim mərhum sənətkarımız Rəşid Behbudov, bu sənətkarların adların o dövlətlərdə qeyd eləyəndə biz təbii ki, orada çox sevinç istəyirik, buyuruq ki, bizim əvəz olunmaz sənətkarlarımızdır. Və mən qeyd edəyim, yəni bu festivalın da böyük bizə düşəri onda oldu ki, uğur oldu ki, yəni bizim noyabra ayında yenə də İngiltərədə 5 şəhərində konsertə dəvət elədilər. Allah qoysa, oraya yenə də bu heyətlə gələcəyik, sağlıq olsun. Mən dedim, uğur-uğur gətirək, inşallah. Yəni bu da doğrudan da, yəni ki, o deyir, fərəhləndirici bir haldır ki, istənilən yerdə, istənilən musiqiçilərimiz vasitəsində profesional şəkildə bizim Azərbaycan muğamı harada olursa, aşıq musiqisi, yəni bizim, yenə deyib, o dəyərlərimizi sərhəddən kənarda xal musiqimizdir, bütün aşıq yaradcılığıdır, yəni bunlar təbliğ edir. Folklor. Folklordur, bəli, bəli. Yəni, onlar bizi bundan istəyirlər. Yəni, onlar çıxıb bizi hərə bir damla da olsa təbliğ edə bilirsə, yəni bu doğrudan sevindirici haldır. Biz eşidirik, mən üstürəm, biz Səmərqəndə gələndə, yəni orada artıq musiqiçilər, zat belə ünsiyyət yanaşıq. Belə oradakı o direksiya, zaten bütün bunlar bizi qarşılayıb, söhbət edəndə, yəni Simar xanımdan danışırlar, sizlərdən danışanlar. Bizi salamda o göndərdilər. Yəni bizim üçün də doğrudan, yəni artıq eşidirdik ki, və sonra alim qasım olur. Və digər bizim müfasilatdan, yəni o danışılanda, biz artıq elə bir ki... Festivalın xronologiyasında da sizin orada şəkilləriniz var, yazılıb Azərbaycan Grand Prix alıb. Yəni bu hər il təkrar olur və Azərbaycan, bu bizə bu lazımdır. Bəli, bəli. Və həm də biz özümüzü elə istəyirdik ki, artıq biz elə bir ki, öz meydançamızdayıq. Yəni necə, biri var, məsəl üçün, burada müsabiqə olanda biz iştirak edirik. Yəni orada artıq bizim musiqiçilərimizin qələbəsi elə bir ki, bizə biraz da dəstək verdi ki, yəni biz burada deməli, biz də ala bilərik. Əlbəttə ki, bu muğamın gücüdür. Mən çox özür istəyirəm, mənə bildirdilər ki, bir telefon zəngimiz var. Gəlin onu qəbul eləyək. Alo, kimdir bizi ilə danışan? Buyurun, özünüzü təqdim eləyin. Biz sizi eşidirik. Alo, salam aleyküm. Salam. Sizin rahat eləyən Ukraynadandır. Buyurun, buyurun. Sizə çox təşəkkür edirəm bu verilişə görə. Sağ olun. Və orada oxuyanlara, orada iştirak sizin bu verilişin bizim üçün, yəni Azərbaycan kənarda yaşayan vətəndaşlar üçün necə gözəl olduğunu sizlər təsəvvürünüzə yəqin ki, gətirirsiniz. Bəli. Mən çox şadam ki, siz bu verilişə bu cürə gözəl müğənnimi dəvət eləmişsiniz. Mən özüm çox şadam ki, mən ona səs vermişəm. Çox yaxşı, çox gözəl, çox gözəl. Bu səsin sahibi gərək elə bir gözəl, elə bir yüksək zirvələrə layiqdir ki, onu mən sizlə sizə təsəvvür eləmirəm. Təşəkkür edirəm sizə. Sağ olun, çox sağ olun. Yəni, doğrudan da bizim səsimizə dünya arenasından səs verirlər. Bu da fərəhləndirici haldır və mən bir daha, hər dəfə qeyd edirəm, Lider Televiziyasının rəhbərliyinə bir daha ona görə təşəkkür edirəm ki, 5 ildən artıqdır ki, bu incilər verişi, ilk olaraq qızıl səslər, indi isə hal-hazırda incilər verişi dünyanı gözəlləşdirir. Yəni, o ilə gözəlləşdirir ki, bizim musiqiçilərimizlə, yəni gözəl sənətkarlarımızla bütün sahələrə bir ekskurs edirik. Çalışırıq ki, bütün dünya arenasında bizə izləyən tamaşaçılar bilsinlər ki, Azərbaycanın möhtəbər sənətkarları var və onları biz təqdim eləməkdə də xüsusi zövq alırıq və bugünlər bizim söhbətimizə də qoşulan bu xanıma da təşəkkürümüzü bildirdi ki, sağ olsun, o ürək sözlərini bildirdi və sizə səs verdiyini bu efir vasitəsindən bildirdi. Əlbəttə ki,
Bizim veriliş boyu çox yaxşı ki, tarımız da buradadır, kamamız da buradadır, qavalımız da buradadır. Və biz istərdik ki, canlı ifanı birazdan sizlərdən bir də eşidək. Elə hallar olur ki, biz rayonlara gedirik. İmkan olmur ki, orada aparaturanı qurmaq. Orada məcbur oluruq ki, biz fonoqramla çıxış eləməyə. Tamaşaçılar bilsinlər ki, irad ondan ibarətdir ki, elə konsertlərdə canlı ifa eləmək mümkün deyil. Ancaq studiyaya gəlib, tar, kaman, qavalla canlı ifa oxumamaq qəbahətdir və günahdır. Və ona görə də mən bu sənətkarlarımızdan məhz canlı ifanı istəyərdim. Növbəti ifanı nə eləmək istəyir, nə oxuyarsınızsa, buyurun yerinizə, xahiş edirəm növbəti ifaya. Və hörmətli tamaşaçılar, mən sizə bildirim ki, bu illəri bu üçlü üçün, bu musiqiçilər üçün çox əlamətlər olub. Həm Çək Təranları Festivalında, Səmərqənd şəhərində 45 ölkə arasında birinci yerə layiq görülürlər. İngiltərədə festivalda çıxış edirlər çox uğurla və eyni zamanda Azərbaycan Dövlət Filarmoniyasında Qoçaq Əsgərovun ilk solo konserti olub və mənə elə gəlir ki, bunun təsdiqi üçün biz ifaçılarımızın ifasına bir daha tamaşa edək, sonra söhbətimizi davam etdirək. Əgər hazırsınızsa, buyurun, biz sizə eşidirik. Kəsin öz eşqi, öz qisməti var Nə sən günahkarsan, nə mən günahkar Ay can mənə Sən günahkarsan, nə mən günahkar
sevirsen, sen beni sessiz sevirsiz. Koy dile düşmesin mehabbetimiz. Vaktinde dünyaya gelmemişik biz. Birimiz payızık, birimiz bahar. Birimiz payızık, birimiz bahar. Ne sen günahkarsan, ne ben günahkar. Aman aman aman. Elbette ki bu güzel ifadan sonra gelin reklamlara bakak, sonra yeniden söhbetimizi devam ettirelim. Reklamlar. Danışaq və çox yaxşı olar ki, tamaşaçılarımız da bu haqda məlumatlı olsunlar. Buyur, Hocaq. Biz deməli, Səmərqənd festivalına qatılanda 48 dövlət var idi. 48 dövlətin içində, bəli, yəni bir çox musiqiçilər vardı, gözəl musiqiçilər vardı. Yəni, mən eşitməmişdim, yəni, görməmişdim, o musiqilərlə tanış oldum. Məsələn, müəyyən musiqilər vardı, məni maraqlandırdı. O musiqilərdə, məsələn, müəyyən nə isə özüm üçün götürdüm. Qulaq asmaq, öyrənmək üçün. Və sonda burada bizim üzdən ıraq qonşularımız da vardı. Onlar da gəlmişdilər. Onlar gizlənərlər yəqin ki, xəcalətlər. Onlar ələvə müəllimin söz olmasın. Mən deyirəm, turist kimi gəlirlər. Həmişə elə olur. Çünki o Azərbaycan muğamının qabağında onlar heç vaxtı söz deməyiblər, heç vaxtı. Buyur. Və orada bir çox musiqçilər vardı, İrandan musiqçilər vardı, yəni xanəndələr vardı. Mənim üçün yəni çox məsuliyyətli bir yəni iş idi ki, yəni ki Azərbaycandan kənarda məhz 48 dövlətin içərisində yəni özə bizim ifamızı elə bir vaxta salmışdılar ki, ən axırıncı təsəvvür edin ki, ifa bizim ifamızdır. Və bizdən də qabaq Küveyt dövlətini salmışdılar. Keçən dəfə qrampiri aldılar. Təsəvvür edin ki, 20 nəfər çıxır səhniyə, 20 nəfərdən sonra 5 nəfərin çıxmağı, biraz, yəni 20 nəfər çoxluq AQ yollarda biraz var da, yəni ərəb musiqiləri. Və biz orada
konsertin həmin o Səmərqənd festivalının təşkilatçısı Ayda xanım vardı. Sənubə xanım dedi ki, bəs musiqiçilər, bizim musiqiçiləri axıra salmışsınız da. Bu biraz yorunluq olacaqlar belə. Həm də nəyə görə istəyirəm zəng etmirəm. Ondan o 3 gün olur. İndi siz də olmusunuz. Onun birinci günündə biz getdik tamaşaçı kimi baxmağa. Gördük ki, axıra qalan, yəni demək olar ki, zalda adam qalmamışdı. O da onlar da deyir ki, biz bilə-bilə sizi axıra salmışıq. Tamaşaçı otursun. Sizə görə deyir, hamısı oturacaq. O Azərbaycan sizə görə yox. Azərbaycan musiqisini deyir, bu da çox sevilir. Hətta oradan da elə oldu. Bəli, buyurun. Demək, yəni o bizi axırıncı ifa elədik. Yəni təbii ki, zal yəni necə vardı o qaydada siz olmuşsunuz, görürsünüz də ehtiyacı yoxdur. Yəni demək. Ən azı elə də olmalı. Və sonda mən yəni mənim öz yəni fikrimdir. Təbii ki, bizə Azərbaycanın birinci xanım Mehriban xanım Əliyeva bizə bu qədər qayğı göstərdi. Muğam müsabiqələri, muğam layihələri və bizim üçün muğam evi yəni çox sağ olsun. Və biz də yəni bizim bizə yəni dəstək göstərdi. Bizə yəni müəyyən köməkliklər oldu və biz də öz çiynimizdə olan yükümüzü, yəni biz də bacarmalıyıq ki, xarici dövlətlərdə məhz bizim xoşməramlı səfirimiz Mehriban xanımın yəni ümidlərini biz də doğrulduq. Çox gözəl qeyd elədi. Mənim bir söz yadıma düşdü. Biz o zaman gedəndə 3 nəfər getmişdik. Biz Qran Pri mükafatı alanda 98-ci ildə demək, Özbəkistan prezidenti İslam Kərimov Ulu Öndərə zəng çalıb, dedi ki, bura bir çox kollektivlər gəlmişdi, özə böyük tərkibdə. Ancaq yeganə Azərbaycan idi ki, 3 nəfərlə gəlmişdi. Onlar da ən böyük mükafatı, Qran Prini buradan apardılar, təbrik edirik. Əlbəttə o bizim yox, sizin yox, tövlükdə muğamlarımızın qələbəsidir. Yəni mən bir də qeyd edeyim Zahid müəllim. Orda biz yenə də bayaq da qeyd elədim. Yəni bizim bu görür musiqiçilərdən əlavə bizim Şehzad qardaşımızın, Balaban Zurna və Kamran qardaşımızın orada gözəl çıxışları oldu. Yəni orada başdan axıra kimi o 20 dəqiqə ərzində biz çalışdıq ki, musiqidə orada tələb olunan dinamikadır, milli dəyərlərdir, bütün alətlərin o ifaçılıq qabiliyyəti, oxumaqda olan bütün texnika, yüksək səs diapazonu, yəni bütün imkanlar nə var, hamısını göstərə bilərik o kompozisiyada. Yəni və yenə deyim ki, bu musiqiçilərin də böyük əziyyəti oldu. Əlbəttə. Ki, yəni həm də alətlərimizdə Şirzadın orada məsələn zurnasının səslənməsi, yəni orada nağaralar, yəni hər aləti orada dəyər verilməklə, oxumaqla, yəni bu iş şükür Allaha ki, uğur qazandı. Və yəni yaşamam da yəni əlaməsi olar nəsə. Əlavəm çox əhatəli əlaqə mənim söhbət elədi bu barədə. Ancaq biraz da təvəzzökarlıq edir. Bu qələbədə bizim musiqi rəhbərimiz Əlağanın çox böyük xidmətləri olub da, oradan da onun zəhmət keçdiyinin sayəsində haradasa elə çox bu imzaları eləmişik biz bu Səmərqənddə, bu festivalda gözəl çıxışımız olub. Yəni təşkilat işlər çox çətin işlərdir. Yəni bu işlərdə Əlağaya bunların ötəsindən gələmək enerjilə olma arzu edirəm. Gəlin, baxaq Səmərqənd festivalına, sonra söhbətimizə qayıdarıq. Buyurun.
Hörmətli tamaşaçılar, əlbəttə bizim üçün çox xoşdur ki, bunu axıra qədər izləyik. Ancaq çox heyflər olsun ki, bizim verişimizin sona çatdı. Mən sizlərə bir daha təşəkkürümü bildirirəm və son söz istəyərdim ki, bildirəsiniz. Buyur, Qoçaq. Çox sağ olun, canım mənim. Dəvət elədiyiniz öncə Lider Televiziyasının rəhbərliyinə təşəkkür edirik ki, belə yəni bir musiqi proqramı, Azərbaycan muğamlarının haqqında musiqi proqramı yaradılıb və sizə həvalə olunubdur və sizə də təşəkkür edirik rəhbərliyə. Yaşam, buyur qardaşım. Mən arz edirəm ki, bizim keçən il Respublikamızda da bu il böyük bir muğam festivalı keçirildi. Birinci muğam festivalıydı. Mən arz edirəm ki, bir vaxt olsun ki, bizdə də ilk dəfə üçün böyük nailiyyət idi. 20 ölkədən iştirakçılar var idi və çox şükür ki, Grand Prix qaldı Azərbaycanda. Və arz edirəm ki, belə bizim muğam festivalları, o Xarı Bülbül bizim muğam festivalı var idi. Qarabağda inşallah keçirilsin. Biz orada qonaq qismində də çıxış edə bilərik. Amma biz də bir daha təşəkkür edirik bizim bütün qrupumuzun adından, ümumiyyətlə Azərbaycan musiqiçiləri adından və belə deyirəm, yəni ki, ola bilsin, həmişə bu verişi izləyirik. Yəni, sizin bu verişinizi, necə deyirlər, bayaq da verişin əvvəlində qeyd elədik, sizin sənətkar olaraq bu verişi həm də idarə eləməyiniz bizim üçün doğrudan çox dəyərli aparsınız. Yəni, və bir də sizdən bir xarşı sizi narahat eləyəcəyik, sizin çox gözəl mahallarınız var, yəni mən onu da qeyd edirəm ki, yəni... İnşallah, təşəkkür edirəm. Qismət olarsa gələn həftə 13:30-da bizi izləməyi unutmayın. Bu, mən idim Tarzan Hacızanə gəlir. Sağ olun, sağ olun, qalın.